بسم الله الرحمن الرحيم. الحمد لله رب العالمين، حمدا كثيرا طيبا مباركا فيه. اللهم سبحانك لا علم لنا إلا ما علمتنا، إنك أنت العليم الحكيم. اللهم صل وسلم وبارك على عبدك ورسولك محمد وعلى آله ومن استنى بسنته إلى يوم الدين، أما بعد. السلام عليكم ورحمة الله وبركاته. Deməli, qardaşlar, yəni vacib məsələlərdən biri də insanın, müsəlmanın öz qəlbi ilə maraqlanmasıdır. Müsəlmanın öz qəlbi ilə maraqlanması. Bu çox mühümdür, qardaşlar. Olduqca mühümdür. Yəni, ilk növbədə qəlb islah olmalıdır, sonra bədən üzvləri. Və burada şeyxlərdən biri yığıb usulun nəfisə fi islahil qulub belə adlandırıb. Yəni, qəlbin islahı üçün gözəl üsullar, qaydalar. Qəlbin islahı üçün gözəl qaydalar. Və buyurur ki, aslul əvvəl, birinci əsil, yəni birincisi, əl-qalb məvdu' nazarillahi ta'ala. Qəlb, insanın qəlbi Allahın baxdığı yerdir. İnsanın qəlbi Allahın baxdığı yerdir. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, İnna Allah ta'ala لا ينظر إلى صوركم وأموالكم ولكن ينظر إلى قلوبكم وأعمالكم. Allah təbaraka və təala sizin surətinizə, malınıza deyil, sizin qəlbinizə və əməlinizə baxır. Əşrəfu mə fil insan qalbuh. İnsanda olan ən şərəfli şey onun qəlbidir. Fəhvə məhəllu nazarullah. Nazarullah subhanahu və ta'ala və məhz Allah təbarək və ta'alənin baxdığı bir yerdir. Fəaləl əbdu ən yəhdəmmə bi qalbihi və yüzəyyinəhu bit təvbəti vəl inəbəti ilə Allahi ta'ala. Və müminin üzərinə düşən odur ki, öz qəlbini Allaha qayıtmaqla, ona tövbə etməklə gözəlləşdirsin. Və yutahirəhu min kulli mə yəkrəhuhu Allahu ta'ala və hər bir Allahın ikrah etdiyi şeylə təmizləsin. Yəni, o şey ki, Allah ikrah edir, istəmir, onu qəlbindən aparsın. Fəinnə zinətə zahir mə xərabil batin lə tuğni şeyən. Belə ki, qəlb təmiz olmayıb, olmadığı halda bədən üzvü təmiz olarsa, heç nə fayda verməyəcək. Qəlb təmiz olub, bədən üzvü təmiz olsa, orqanlar, zahir, qəlb xarab olsa, heç nə fayda verməyəcək. Allah təbarəkə və təalə buyurur, Yə bəni Ədəm, qad ənzəlnə aleykum lübəsən yuvəri səvətikum və rişə. Ey Adəm övladı, biz sizə libas indirdik ki, onunla övrət ayıb yerlərinizi örtəsiz. Və libəsü təqva zəlikə xayr. Təqva libası isə daha xeyirlidir. Fə inna Allah subhanəhu ənzələ libəseyn. Və bu ayə görsədir ki, Allah təbarəkə və təalə iki libas indirib. İki geyim indirib. Libəsən zahiran yuvarir əl-avra və yəsturuha. Birincisi, zahiri örtən, ayıb yerləri örtən libas və onunla gizlədirsən ayıb yerləri. Və libəsən batinən minə təqva və batini örtəcək təqva libası. Batini örtən təqva libası. Yücəmmilul əbdu və isturuhu, hansı ki insanın batinini gözəlləşdirir və gizlədir. Fə idə zələ ənhu hədə libəs, əgər bir insanda bu libas qalxarsa, batin libası, inkeşəfət əvraduhul batinə, batini övrəti açılar. Batini övrəti açılar. Kəmən tənkeşifu əvratuhu zahirə binəzəi mə yəsturuha. Necə ki, insanın zahiri bədən üzvünü örtən övrət açıldığı kimi, batinin örtən libas da açıldığıda sanki batini övrət açılır. İzəl mər'u ləm yəlbəs siyabən minə
Və burada buyurur Şeyh Rahimullah. Fəllahu fəsləhü səray fəinnəhu mə yənfə mə fəsədihə səlahun zahir. Və buyurur ki, ey qardaş, fəllah, Allah çalış ki, öz sirrivi, gizlini, gizlivi düzəlt. Çünki bədən üzvü zahir fayda verməyəcək, əgər daxil, batin düzəlməsə. Allah təbarəkə və təalə buyurur ki, Vallahu ya'lamu ma fi qulubikum. Allah sizin qəlblərinizdə olanları bilir. Fəndur eyyuhal əxil həbib, mədə ya'lamullah min qalbik. Və buyurur ki, ey sevimli qardaşım, bax öz qəlbi və gör, Allah sənin qəlbindən nələr bilir. Nələri bilir, nə gizlətmişsən orada, nələr var sənin qəlbində. Fəmradul qulub as'ab min əmradil əbdən. Və bil ki, bədən, qəlbin xəstələnməsi bədən üzvünün xəstələnməsindən daha çətindir. Ləyənə qayətə maradul bədən ən yufdi bi sahibihi iləl maud. Belə ki, bədən üzvü deyir xəstələndikdə ən son yeri ölümdür. Və əmmə maradul qalb, o ki, qaldı qəlb xəstəliyinə, fə yufdi bi sahibihi ilə şəqa əl-əbədi. Qəlb xəstələnəndə sahibini əbədi bədbəxtçilik aparır. Və lə şifə li hədəl marad illə bil ilm. Və qəlbin sağalması üçün yalnız şəfa elmdir. Yəni, qəlbin xəstəliyi elmlə sağalır. Fəkəmə ənəhu lə həyata lil ardı illə bil matar. Yəni, yer üzünün həyata gəlməsi üçün yağış vacib olduğu kimi, qəlbin də həyatı üçün elm vacibdir. Yəni, yağış yağır, həyatı həyat verir, yəni yerə həyat verir. Və həmçinin də elm gəlir, qəlbə həyat verir. Və ikinci əsil buyurur şeyx, Səlahul cəvarih bi səlahil qalb. Qəlbin islah olması, daha doğrusu, bədən üzvünün islah olması bağlıdır nəyə? Qəlbin islah olmasına. Hədisdə gəlib ki, Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur, Ələ və innə fil cəsədi mudğa. Bil və agah ol ki, cəsəddə bir ət parçası var. İzə saləhət saləhəl cəsədü kulluh. Əgər o ət parçası düzələrsə, sağlam olarsa, bütün bədən sağlam olar. Və izə fəsədət fəsədəl cəsədü kulluh. Əgər körlanarsa, bütün cəsəd körlanar. Ələ və hiyəl qalb və bil ki, agah ol ki, o qəlbdir. Fəin kənəl qalbu salihən leysə fihi illə iradətullahi və iradətü mə yuriduh. Əgər qəlb sağlam olarsa və o qəlb yalnız Allahın istədiklərini istəyərsə, bu zaman bədən üzvləri yalnız Allahın istəklərini edər. Və səraət ilə mə fihi rıdah və o qəlb ancaq Allahın razılığını qazanmaq üçün çalışar. Və kəffət əmmə yəqrahuhu və Allahın ikrah etdiyi şeyləri istəmədiyi şeylərdən uzaq diyanar. Fəsalhu lisan sıdqan və qavlan sədidən thabitən və hikmətən nafiə və onun dili ancaq doğru söz, sıdq, hikmətli, faydalı sözlər söyləyər. Və saluhatul aynu i'tibaran və ghaddan anil maharim. Onun gözü haramlardan qorunar. Və saluhatul adhan istima'an lin nasiha və qawlin nafi'. Həmçinin qulağı yalnız faydalı söz, nəsihətlər eşidər. Və mə yənfa'ul abdu fi ma'ashihi və ma'adihi və sahibinə bu dünyada və axirətdə nə fayda verir ancaq onu edər. Yəni sağlam qəlb sahibi. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Lə yəstəqīmu īmānu 'abdin hattə yəstəqīma qalbuh." Bir kəsin imanı düzgün olmaz, düz istiqamət tapa bilməz, hətta qəlbi düz istiqamət tapmayınca. Və bir insanın qəlbi düz istiqamət tapmaz, hətta dili düz istiqamət tapmayınca. Fəsl-ül istiqamə istiqamətul qalb alə't-təvhid. İstiqamətin əksi, əsli, düz istiqamətin əsli qəlbin təvhid üzərinə istiqamət olmasıdır. فمتى استقام القلب على معرفة الله وعلى خشيته ورجائه ودعائه وتوكل عليه والإعراض عما سواه استقامة الجوارح كلها. Nə qədər ki qəlb Allah'a, Allah'ı tanımaqla, onu qorxmaqla, ona ümid bəsləməklə, ona təvəkkül etməklə düzələrsə, bütün bədən düzələr. Bütün bədən düzələr. Peyğəmbər sallallahu əleyhi və səlləm buyurur ki: "Mən əhəbbə lillahi və əbğada lillah." Hər kim Allah üçün sevərsə və Allah üçün qəzəblənərsə, nifrət edərsə və ətəlillahi və mənə əlillah Allah üçün verib, Allah üçün alarsa fəqad istəkmələl iman, onun imanı kamilləşər. Fə innəhu idə kənə hubbuhu lillah və buğduhu lillah və huma əməlu qalbihi. Əgər Allah üçün sevib, Allah üçün nifrət edərsə, bu iki şey qəlb əməlidir.
Və ata'uhu lillahi və mən'uhu lillah. Vermək, almaq. Allah üçün olarsa, vermək, almaq bədən üzvünün əməlidir. Bu ikisi də bədənin əməlidir. Və bu da dəlalət edir ki, insan artıq imanı kamilləşər, həm zahirə, həm batinən kamil möminlərdən olar. Fəl-hubbu fillah deyəndə ki, Allah üçün sevmək mənası nədir? Ən yuhibballaha və yuhibbu mən yuhibbu. Allahı sevmək və Allahın sevdiklərini sevmək. Allahı sevmək və nəyi ki, Allahı sevir, onları sevmək. Vəl-buğdu fillahi, Allah üçün qəzəblənmək, Allah üçün nifrət etmək. Mənası odur ki, ən yuhidə kullə mə əbğadəhullah min kufrin və fusuq və isyan. Allahın ikrah etdiyi, istəmədiyi şeyləri, küfürü, fusqu və asiliyi nifrət etməkdir. Və mən kənə hubbuhu və buğduhu və atahu və mən'uhu li həva nəfsihi. Hər kimin ki, sevməyi, qəzəbi, nifrəti, alışı-verişi öz havası üçün olarsa, kənə zəlikə naqsan fi imanihil vacib fə yəcibu aleyhi tövbə min zəlik. Onun imanı naqis olar və buna görə tövbə etməyi ona vacib olar. Və sonra buyurur müəllif, əl-qalbu ordatul il-fitən. Qəlb fitnənin məruz qaldığı yerdir. Yəni, fitnə qəlbə gəlir. Hüzeyfə radiyallahu anh buyurur ki, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, tu'radul fitan alal qulub ka ardil hasir udan udan. Fitnələr deyir qəlblərə həsir çubuqları kimi budaq budaq ərz olunur. Fə ayyu qalbin əşrabaha nukitat fihi nuqtatun sawda. Hər hansı qəlbə girərsə deyir o fitnə, o qəlbdə qara bir ləkə hasil olar. Və ayyu qalbin ankaraha nukitat fihi nuqtatun bayda. Hansı qəlb onları qəbul etməzsə o fitnəni, o qəlbdə ağ bir ləkə meydana gələr. Ağ ləkə. Sonra buyurur Peyğəmbər sallallahu əleyhi və səlləm, "Fələ tədurruhu fitnətu mədamətis səmavati vəl ard." Göylərlə yer durduqca, qaldıqca davam etdikcə, yəni ona heç bir fitnə zərər verməz. Yəni mənası odur ki, insana günah ərz olunanda, bir günah göstərilsə ona, baxmasa qəlbinə ağ ləkə düşər. Və bir də başqa günah ərz olunsa, baxmasa ağ ləkə düşər. Və belə o qədər olar ki, qəlbi saflaşar, ağappaq olar. Və sonra nə qədər ki, yerlər və göylər qalıb, o qəlbi fitnə girə bilməz. Həmçinin də qardaşlar, əksi. Günah etdin, qəlbə qara nöqtə düşür. İkinci günah edəndə bir dənə də nöqtə düşür, qara. Qəlb olur nə? Bir aydan sonra, 10 gündən sonra qapqara. Fitnələr məskəni. İnsanın qəlbi fitnələr məskənidir. Yeridir. Həmçinin də əksi, qardaşlar. Və qalb əbyad ərafəl haqq və qabiləhu və əhəbbə. Ağ qəlb, saf qəlb sahibi haqqı bilir, qəbul edir və sevir. Və başqasını ondan üstün, haqqı başqasından üstün tutur. Qad əşraqa fihi nurul iman, çünki o qəlbdə artıq iman nuru işıq verib. Belə ki, ona fitnə ərz olunanda inkar eləyir və bununla da imanı qalxır və gücləndirir. Yəni, insanın imanı haçan qalxır? Elə ki, sənə günah görsədirlər, etmirsən. Nəyə görə etmirsən? Yəni, insan etməsə artıq birbaşa imanı qalxır. Çünki səbəb Allah üçündürsə, yəni Allah təbarəkə və təala haram edibsə, etmirsənsə, mütləq imanın güclənməlidir, mütləq. Bununla ləzzət almalısan. Günah etməmək, vallahi günah etməmək savabdır. Təsəvvür eləyin, günah etməmək savabdır. Biri səni çağırır günah etməyə, zina etməyə. Filan axşam gedək zina eləyək, etmirsən Allah üçün, savab qazanırsan, savab əldə edirsən. Və imanın ləzzətini onda hiss edirsən, şirinliyini. Və bir axşam çağırır məclisə yiyib içməyə, haram məclisə gedmirsən, oturursan evdə. Və bununla imanın şirinliyini dadırsan. Kim imanın şirinliyini dadmaq istəyirsə, ona günah ərz olunanda tərk eləsin Allah üçün və görəcək ki, imanın şirinliyi nə yerdədir. Sonra buyurur, Rahimehullah ve fitanul lati turadu alal qulub ve hiye fitnetu şehavat ve fitnetu şubuhat. Bu müsün bir mühüm bir məsələyə toxunur. Buyurur ki, insan ümumiyyətlə qardaşlar bilmək lazımdır. İnsan iki şeylə azır həyatda. Üçüncü şey yoxdur. Birincisi şəhvətdir.
İkincisi şübhədir. Üçüncü acımaq yoxdur. Birincisi şəhvətdir, bundan qayıtmaq olur. Şübhədən qayıtmaq olmur. Şübhə ilə azanlar, Allah qorusun, yəni şübhə ilə azanlar çox çətin qayıdırlar. Günah belədir ki, insan günah eləyir. Yəni müsəlman mömin günah eləyir və deyir Allahım, əstəğfirullah, Allahım, əxfirli, yalvarır Allaha, qayıdır. Amma şübhə ilə azan elə bilir haqdır. Şübhə atıblar ki, buna ölülərindən kömək istəmək olar. Azıb. Əslində azıb haqdan üz döndərib. Ölənə qədər onunla gedir qəbrə. O etiqadla. Ondan, yəni ondan qayıtmaq olmur. Nəyə görə? Çünki elə bilir haqdır. Qayıtmaq olmur. Qayıtmır. İnsan necə qayıtsın ki, bilir ki, haqdır bu. Yəni əksini bilsin ki, batildir. Tövbə eləsin. Günahdır, tövbə eləsin. Bu elə bilir haqdır. Ona görə şübhə ilə qayıtmaq çox çətindir. Ona görə o qardaşlar ki, şübhəyə düşüb azıblar, onlar bəla içindədirlər əslində. Həlakə doğru gedirlər. Şübhəyə düşüb azan qardaşlar həlakə doğru gedirlər. Onların qayıtmağı çox çətindir. Amma şəhvətə düşüb, şəhvətlə azan və bir müddətdən sonra görsən qayıdır. Və vallahi müsəlman günah eləyir. Günah eləyir. Bilir ki, ağlında var ki, hasansa tövbə eləyəcəm. Bilir, günah eləyə. Gedim evə axşam tövbə eləyərəm. Yəni, şəhvətdən qayıtmaq olur. Yəni, hansı günahkar, günahkara yaxınlaşsan, günahı eləyirsən, deyəcək, əcəb eləyirəm, sevinəcək və ya hamısı peşmançılıq hissindədir. Zəifliyim nə elədim, əxəbəs, vallahi, əxəbəs, qayıdaram və tövbə eləyərəm. Amma şübhədən yox, şübhə ilə qayıtmaq çox çətindir. Ona görə deyir ki, fitnə iki tərəfdən gəlir. Bidət, yəni müxalif olmaq şübhələrdən və asiliklərdən. Fə fitnətü şübhət, və buyurur ki, şübhə fitnəsi, misal üçün, etiqadı baxımdan olur. Yəni, Allah və Rasulunun gətirdiyin əksini etiqad edirsən və şübhə tərəfdən hazırsan. Amma şəhvət fitnəsi haramları sevməklə olur. Haramları sevir insan. Misal üçün, qumar oynamağı sevir. Şəhvət fitnəsinə düşər olur. Haramı sevmək, şəhvət fitnəsinə düşməkdir. Məsələn, zina, burada misal çəkir, oğurluq, içki içmək, qeybət, nəmmamlıq və s. bu kimi şeylər. Baxın, Allah təbarək və təala buyurur ki, fələ təxdənə bil qavl, fəyətmə əllədi fi qalbihi marad. Peyğəmbər s.ə.v. zəvcələrinə deyir ki, Allahdan qorxsunlar, nazlana danışmasınlar. Qəlblərində nə olan? Şəhvət olanlar meyl salarlar. Yəni, bu ayə görsədik, qəlbdə şəhvət olanlar var. Yəni, onlar meyl salarlar, nazlana danışmasın. Aydındır, yəni, sözləri deyəndə yəni, bəziyib söyləməsin. Qəlbində zeyq olanlar xəstəlik, şəhvət yəni. Onlar meyl salarlar sənə. Ona görə bu da görsədir ki, yəni, yad kişilərlə danışma olmaz. Nazlana. Çünki insanların qəlbində şəhvət var və onlar meyl sala bilərlər. Allah qorusun. Və sonra buyurur Şeyx Rahimallah və həzənihuma aslun kulli şər və fitnətun və bələ. Və bu iki şey bütün şərrin əslidir. Bu iki şey nə? Şəhvətdən şübhə bütün şərrin əslidir. Fitnənin və bəlanın. Sonra buyurur Rahimallah Əl-əmalu tətəfadalı bitəfadul mə fil qulub. Başqa bir mövzə keçir və deyir ki, əməllər qəlbdə olanlarla böyüyür. Əməllər qəlbdə olanlarla böyüyür, fəzilətlənir. İnnəl əməl lə tətəfadal bi suvarihə və ədədihə. Və yadda saxla ki, deyir, əməllər sürətinə və ədədinə görə çoxalmır. Və innəmə tətəfadalu bi təfadulu mə fil qulub. Belə ki, əməllər qəlbdə olana görə imana, məhəbbətə, Allaha təzim etməyə bununla böyüyür fəzilətlərini, savabı çox olur. Və təkunu suratul əməleyn vahidə və görürsən ki, bəzən iki əməl eyni olur, surəti, yəni bir insan ikisi də iki rükət namaz qılır və beynəhumə fittəfadul kəmə beynə səməyi vəl ard arasındakı fərq yerinə göy arasında olur, savab. İkisi də iki rükət qılıb. Necə olub yerinə göy arasında fərq? Yəni, surətə baxma, nə bağda?
Ədəd, ədədə baxma. Ədədlə deyil. Nə ilə deyir? Qəlbdə olan məhəbbətə, sevgiyə, təzimə, ixlasa görə qalxır. Yəni, qəlbdə olan əmələ görə qalxır. Yəni, işte, bunu demək istəyir Şeyx Rahimallah. Və rəculən yəkun məqamuha fi saffin vahid. İki kişinin məqamı bir səfdə eyni olur. İki dədir, yəni, birinci səfdə. Və beynə sılət, sılətəyhimə kəmə beynə səməyə vəl ard. İkisinin arasında deyir, yerinə göy arasında fərq var. Və dəlikə ənə əhəduhumə muqbilun bi qalbihi aləllah. Belə ki, onlardan biri təmiz qəlbini Allaha yönəldib. Və əxər səhin qafil. O, birisinin qəlbi qafildir. Bilmir, neynir birinci səfdə namazla. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, məmin muslim yətəvadda və fəyuhsini vudu ə. Dəstəmaz alır gözəl şəkildə, sonra qalxıb iki rükət namaz qılır. Muqbilun aleyhimə bi qalbihi və vəchihi. Qəlbi və üzü ilə, yəni qəlbi oyaq olu olan namaza qəlbini oyadaraq tam şəkildə iki rükət namaz qılar. İllə vacibət ləhul cənnət. Cənnət ona vacib olar. Bununla görsənir ki, yəni qəlbin oyaq olma, namaz qəlbi oyaq olmalıdır. Boş quru hərəkətlə yox. Boş quru hərəkətə görə, yəni mən deyirəm dəfələrlə qardaşlar, keyfiyyətə baxmaq lazım, ədədə yox. Keyfiyyətə baxmaq lazımdır, ədədə yox. Bizdən qabaqçı salihlər, keyfiyyətə baxırdılar. Saya yox. İki rükət, ona görə baxırsan, misal üçün, biri deyir ki, sələflərdən, mənim üçün iki rükət misvaqla namaz qılmaq, 70 rükət misvaqsız namaz qılmaqda nəfsədir, misal üçün. Mahiyyətə, yəni fikirləşib insan. Mənim üçün Quranı bir surəni tədəbbürlə oxumaq, tam Quranı xətm eləmək tədəbbürsüz ondan əfsəldir. Nəyə bax, nəyə görə deyir əfsəldir ondan? Çünki bu qalır, bu qalmır və ya az qalır. Yəni, özü və əziyyət verib bütün Quranı xətm etməkdənsə tədəbbürsüz, başa düşməmiş, İxlas surəsini oxuyub, başa düşüb oxumaq ondan əfsəldir. Yəni, çünki budur məqsəd. Məqsəd o deyil. O olsaydı, Allah təbarəkə və təalə deməzdi ki, yaratdım ki, ölümlə həyatı çoxlu əməl edəsiz deyə. Deyir, yaratdım ki, deyir, hansınız gözəl əməl edəcəksiniz, yəni ixlasla. Var gözəl əməl edəcəksiniz, var çox əməl edəcəksiniz. Çox əməl etməyi buyursaydı Allah da Allah. Elə çalışardıq, çox namaz qılaq, ürkətlərə, biz baxmazdı mahiyyətə, xuşuya. Amma bu deyil məqsəd. Məqsəd namaza keyfiyyətdir, xuşu. Amma onda münafiqlə fərq olmur ki, qardaş. Və idə qamu ilə saləti qamu qusələ. Ayə var ki, onlar namaza qalxanda təmbəli ilə qalxırlar. Hansımız təmbəli ilə qalxmırıq? Çünki hansımız biz sevinə-sevinə qalxırıq? Və lə yəzkurun Allahə illə qalilə. Münafıqların sifətidir. Allaha yalnız çox az zikr edirlər. Biz çox edirik. Bizim içimizdə var, etmirik heç. Sonra da deyəndə ki, münafıqlığın əlaməti var, o şeyi hirslənirsən. Qəribə gəlir sənə. Allah təbarəkə və təala deyir. Və lə yəzkurun Allah illə qalilə deyir. Çox az zikr edirlər. Və başqa ayda buyurur, və innə hələ kəbirətun illə ələl xaşiyyəin. Namaz xoşu əhlindən başqalar üçün ağırdır. Kim ağır deyil indi? Peyğəmbər sallallahu aleyhi ve sellem namaza çağıranda cəmatı, insanları qayıtdılar ki, innəkə lətədüunə ilə şeyin kəbir. Sən bizi çox ağır şeyə çağırırsan, deyir. Namaza çağırır, deyir. Yük daşımağı çağırmırdı. Əslində ağır yük daşımaqdır. Gün ərzində 5 dəfə gedir yük daşı. İnsan qayıdıb deyə bilər ki, sən bizi çox ağır şeyə çağırırsan, gücüm çatmır. Gün ərzində 5 vaxt namaza çağırırdı. Deyir, sən bizi çox ağır şeyə çağırırsan. Yəni, bu xuşu ilə namaz qılmaq idi orada tələb olunan. O ağır idi. O ağır idi, qardaşlar. Ona görə namazda xuşuya baxmaq lazımdır. Ona görə buyurur şey rahimə Allah, وَلَا رَيْبَ أَنَّ مُجَرَّدُ الْقِيَامِ بِعَمَالِ الْجَوَارِهِ مِنْ غَيْرِ حُضُورِ وَلَا مُرَاقَبَ وَلَا اِقْبَلَ عَلَى اللَّهِ قَلِيلُ الْمَنْفَعِ Şək yoxdur ki, deyir, tək bədən orqanlarının, bədən üzvlərinin hərəkət etməsi Allahın nəzarətində özü hiss eləməsən, qəlbin oyaq olmasa, quru boş hərəkət etmək faydası çox azdır. Bəlkə də heç yoxdur, Allah bilir. Və
Fəhvə subhanəhu və təalə innəmə xaləqə səməvəti vəl ard. Yəni, bayaq dediyim ayəni deyir. Deyir, Allah təbarəqə və təalə yerləri və göyləri, ölümü və həyatı yaratdı ki, liyəbülü və ibədəhu eyyuhum əhsənu əmələn, qullarını imtihan etsin ki, hansı daha ixlaslı olacaq. Lə əksər əmələn. Demədik, hansı daha çox əməl edən olacaq. Daha çox ixlaslı olacaq. Buna görə xəlq edin. Və lihədəl məanil cəlilə ləm tuğni salihinə kətrətul əməl bil zahir. Və onlar deyir, bizdən qabaqçı salihlər, deyirdilər ki, əşşənu fi safvətin lə fil kəsrə. Məqsəd keyfiyyətdədir, çoxluqda deyil. Məqsəd keyfiyyətdədir, çoxluqda deyil. Və əmməl-ləzini əqfəlu mə fil qulub, fəqarrahum əl-ədədu vəl kəsrə. Onlar ki, deyir, qəlblə maraqlanmır o insanlar, onları ədəd, say, çoxluq alladım. Yəni, kim ki, görsən ki, sayı artırmaq istəyir, bil ki, o bilmir qəlbinə olan şeydir, qəlbi düzəltmək. Çünki bilsəydi ki, qəlbini düzəldərdi. Sonra müəllif buyurur, rahiməhullah, ubudiyyətül qəlb əqdəm min ubudiyyətül cəvarih. Qəlbin qulluğu, qəlbin zəlilliyi, qəlbin sınmağı bədən üzvlərinin qulluğundan daha əzəmətlidir. Əl-qəlbu əşraf minəl cəvarih. Qəlb deyil, bədən üzvlərindən daha şərəflidir. Fəkən əməlhu əşraf min əməli cəvarih. Məhz buna görə də qəlbin əməli bədən üzvlərinin əməlindən daha şərəflidir. Buyurur ki, şeyx, və ənəhə lə tənfə bidunihə. Zahir əməllə fayda verməyəcək, əgər qəlbdə heç nə olmasa. Və innə əməli qulub əfrad ələl əbd min əməli cəvarih. Və buyurur ki, bədən qəlbin əməli daha fərzdir insana bədən üzvlərinin əməlindən. Və həl yuməyyizul mu'min ənil münafiq illə bimə fil qalbin və kulli vahidi minhumə. Minəl əməl, əlləti müyyizət beynəhumə. Məgər deyir, müsəlmanla münafiqi ayıran qəlbi əməl deyilmi? Necə fərqi bilmək olur ki, filan kəs müsəlmandır yoxsa mömin? Qəlbin əməl nə? Zahirən yox. Nə salır insanı İslama? Zahir əməl, qəlbi əməl salır insanı İslama. Və sonra şeyx buyurur ki, rahiməhullah, əmradul qulub xəfiyyə. Və bil ki, deyir, qəlbin xəstəlikləri çox gizlidir. Bilmək olmur. Bilmək olmur qəlb necə xəstələnir. Çox incə bir şeydir. Belə ki, maradul qalb xəfi qad lə yarifuhu sahibuhu. Bəzən deyir, qəlb xəstələnir və sahibi bilmir. Məsələn, riya gəlir, ucub gəlir, təkəbbürlük gəlir, şöhrət gəlir, hiss eləmir. Bəlkə də bir aydır əməl edib riya ilə, bilmir. Zahir olmayıb buna. Ucub gəlib, təəccüblənir əməlindən. Danışdı qardaşlara. Bir ayrı danışır, misal üçün, əməlini. Və bir qardaş sonunda deyir ki, sən bu etdiyin əməl riya deyə qardaş. Bilməyib. Bir ayrı riya eləyir. Gizlidir. Bədən üzvünün xəstələnməsi elədir ki, bilir insan, zahirdədir də, amma qəlbin xəstələnmək çox gizlidir, qardaşlar. Bilmək olmur. Elm sahibləri bilir və müalicə eləyir. Biz də bilmirik deyə, müalicəni də eləmirik. Dərslərə qulaq asanda, ucu, misal üçün, şöhrət dərsləri, baxsan, gələ, hamısı səndədir ki. Yəni, bütün xəstəlik səndədir elə. Sonradan bilirik, səndədir və başlayır müalicə eləməyə. Yəni, vallahi, qardaşlar, çox mühüm şeydir. Yəni, bu, yəni, hər gün təkrarlansa olsa, bundan danışmaq layiqdir. Gizlidir. Hətta sahibi bilmir ki, düzətsin. Və düzətməyi də biləndən sonra, bax, incəlik buradadır ki, düzətməyi də çox çətindir. Nəyə görə, sual verilsə ki, ona görə ki, nəfsi istəyibin əksini eləməlisən. Ona görə çətindir. Nəfs şöhrəti istəyir. Özünü göstərmək istəyir. Müalicəsi də elə bunun əksi də. Yəni, sən özünü göstərməyib gizlənmək. Riya, yəni, cəmat içində eləmək yox. Sirdə eləmək. Müalicəsidir bu. Biləndən sonra da müalicə eləmək olmur, ha. Bildin ki, səndə riya var. Gəlin də müalicə elə. Çox çətindir, qardaşlar. Nəyə görə? Nəfsin əksini eləməlisən deyə. Bu da çox çətindir. Bunu hər adam elə bilmir. İllə mən rahim Allah. Allahın rəhmət etdiyi kəsərdən başqa. Bu çox çətindir. Baxın, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, əvvələ şeyun yurfə min həzil ümmə əl-xuşu həttə lə tara fiyhə xaşiyan. Ümmətindən ilk qaldırılan şey xuşu olacaq. İlk gedən şey xuşu olacaq, hətta orada xuşulu kəs tapmayacaqsan. Və asıl xuşu və xuşunun da əsli
qəlbin riqqətli olmasıdır. Xuşu, yəni nə? Yəni qəlb sükunətlidir, riqqətli, yumuşaq. Xuşun əslidir bu. Qəlbin sınması. Fə izə xəşəəl qəlb təbiəhu xuşu cəmil cəvarih vəl əğda. Qəlb xuşulu olsa, verəcək bütün zahirə. Və zahir də xuşulu vəziyyətə alacaq. Qəlb yoxsa xuşulu olmasa, zahirdə dikbaş kimi fırlanacaqsan. Təkəbürlü kimi. Yəni, qəlb sınmalıdır ki, versin zahirə. Və buyurur ki, xuşunun olmaması, qardaşlar, insanda iki dənə iş görür xuşunun olmaması. Birincisi, səni münkər işlərdən, yəni namaz insanı fahiş işlərdən yayındırmır. Hansı namaz? Xuşulu namaz yayındırır. Bələdin namazı yox. Qardaşı var, gəlib şikayət eləyir. Görsən ki, biri digərinə şikayət eləyir ki, namaz qılır, hələ fahiş işləri atmayıb. Necə atsın? Hansı namaz aparır fahiş işləri? Xuşulu namaz. Xuşulu namaz münkər fahiş işləri aparır səndən. Deməli, sən əgər namaz qıla-qıla günah edirsənsə, sən namaz qılmırsan hələ həqiqətdə. Qılsaydın, Allah talan kəlməsi haqqı axı, aparmalıydı. Deməli, yoxdur səndə xuşu. Özü düzəltməlisə. İkincisi də, qiyamət günü nizət tapmayacaqsan, xuşu olmasa. İki böyük iş görür. Məhv edici, xuşunu olmaması. Qiyamət günü nizət tapmayacaqsan. Haradan bilirik? Allah təbaraka və tealə nizatı, fələhi, qurtuluşu, xuşu ilə namaz qılanlara bağlayıb. Qad əfləhəl müminun, artıq möminlər nicat tapdı, əllədinəhum fi salatihim xaşiyun, o möminlər ki, namazlarında xuşuludurlar. Deməli, xuşusuz namaz qılsan, sən qiyamət günü nicat tapmayacaqsan. Bu deməkdir. Yəni, məsələ təhlükəlidir. Səubən, Peyğəmbər sallallahu aleyhi səlləm deyir ki, lə'ələmən əqvamə min ümməti. Mən ümmətimdən elə insanlar, elə qövüm tanıyıram ki, Yətuna yevməl qiyamə bi həsənətin əmsəli cibəl, qiyamət günü gələcəklər dağ boyda savablardır. Allah təbaraka və təala onların savablarını toz dənəcilərinə çevirəcək. Sahabə deyir ki, radiyallahu anhu, ya Rasulallah, ey Allah'ın elə, sıf hum lənə, onları bizə vəsf et. Görsə, denən görək onlar kimdir, biz bilmirik ona, tanımırıq. Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, sizin qardaşlarınızdır. Sizi kimi qiyam-ı leylə qalxır, qiyam-ı leyl qılırlar, lakin təklikdə qalanda Allahın haramlarını işlədirlər. Yəni, zahir əməllər dağ boydadır. Əməl çıxıb da səndən dağ boyda savablar eləyib. Nədir toz dənəciyinə çevirən? Qəlbə baxmayıb, qəlbə fikir verməyib. Yəni, insan əməl edib, ixlas yoxdur. Yəni, mövzu da budur ki, qardaşlar, qəlbə baxmasan, məhv edirsən bütün. Təsəvvür eləyin, dağ boyda savabları qəlbin əməli olmamağı ilə toz dənəciyinə çevirib. Allah təbaraka və tealə. Yəqini yox idi, əməl çıxıb, 50 il ibadət eləyir. Sən demə, bu Allah üçün eləmirmiş. Qiyamət günü Allah subhanahu və tealə onların o səyi var, 50 il. Zay eləyəcək. Nəyə görə? Qəlbin əməli olmadığına görə. Gör, nə dərəcədə mühümdür. Ona görə sahabələr və sələflər olduqca qorxurdular, qardaşlar, qəlbin əməli olmamağından. Qorxurdular. Baxsan, kitabları oxusan, nələr görərsən, şahid olarsan. Nifaqdan. Ənəs radiyallahu anhu deyir ki, Peyğəmbər sallallahu aleyhi ve sellem bu duanı çox eləyirdi. Ya muqallibəl qulub, səbbit qalbi alə dinik. Ey qəlbəri çevirən Allahım, qəlbimi dinin üzərinə sabit et. Və dedim ki, ya Rasulallah, əmənnə bik və biməci etə bih. Biz sənə iman gətirdik və sənin dediklərinə. Fəhəl təxəfu aleynə, məcə sən bizə görə qorxursan, deyir. Peyğəmbər sallallahu aleyhi ve sellem deyir, hə, bəli. Və sonra deyir ki, innəl qulub beynə usbu'ayni min asabi illəh yuqallibuha keyfə yaşə. Çünki deyir, qəlblər Allahın barmaqları arasındadır, istədiyi kimi çevirir. Buna görə qorxurdu. Baxmayaraq, sahabədir, qorxurdu. İbn-i Muleyka deyir ki,
Ədraqdu 30 min ashabin nəbi sallallahu aleyhi ve sellem. 30-dan çox sahabələr gördüm. Peyğəmbərin sahabələrini sallallahu aleyhi ve sellemin. Kulluhum yaxafu nifaq alə nəfsihi. Hər biri öz nəfsində münafiqlikdən qorxurdu. 30-a yaxın sahabə. Mə minhum əhəd yəqulu innəhu alə imani Cibril və Mikail. Onlardan heç biri demirdi ki, mənim imanım Mikailin və Cəbrailin imanımla neynidir. Cübeyr ibn Nufeyr deyir ki, girdim Əbu Dardağın yanına. Ayaq üstə idi, namaz qılırdı. Elə ki, oturdu, təşəhhüddə deyir, nifaqdan Allaha sığındı. Elə ki, namazı qutardı, deyir, qultu ləhu, dedim ki, ona, Ğafarallahu ləkə, ya Əbu Darda, Allah səni bağışlasın, deyir, ey Əbu Darda, yəni sən hara, nifaq hara. Yəni, sən də münafiqdən sığınırsan, deyir ki, radiyallahu anhu, vallahi deyir, innən rəcul lə yuftanu fi sa'atin vahidətin fəyənqilibu an dinihi. Vallahi deyir, insan bir saat içində dəyişir və dinini çevirə bilər. Yəni, narahat idi. Əbu Darda təşəhhüddə nifaqdan Allaha sığınır, sahabə. Biz heç vaxt sığınmamışıq, bəlkə də. Sonra Muaviyyə ibn Qurra, Rahimallah deyir ki, "Ən lə yəkuna fin nifaq, fiyyə nifaq əhəbbu iləyə minə dünya və mə fiyhə." Məndə nifaqın olmaması dünyadan və onun içindəkilərdən daha xeyirlidir. Yəni, bilsəm ki, nifaqım yoxdur, münafiqliyim. Dünyadan və içindəkilərdən mənim üçün xeyirlidir. Kəni Ömər yaxşəhu və əmənuhu ənə. Deyir, bir halda ki, Ömər qorxurdu, mən əmin olum. Bilal ibn-i Sa'd radiyallahu anh deyir ki, "Lə təkun valiyyən lillahi əzə və cələ fil ənəniyyə." Gözəl kəlmə deyir, deyir, aşkarda Allahın dostu olma, övliyası, sevimlisi. Çünki onun düşməni sirdədir. Yəni, qəlbivi düzəldir. Yəni, aşkarda ola bilər, kimsə o qədər əməllər edir, sənə elə gələ bilər ki, məsələn, övliyasan. Yəni, deyir, onun düşməni deyir, sirdədir. Yəni, qəlbivi düzəldir. Yəni, çalışma ki, yəni, zahirvi düzəldəsən. Vəli əcl hədə xafə ibadəllahi tealə salihin alə qulubihim. Məhz buna görə də deyir, salihlər qorxurdular. Öz qəlblərində olan nifaqa görə. Birdən qəlbimizdə nifaq olar. Qorxurdular. Və ümumiyyətlə, qardaşlar, yəni, səlim qəlbin bir neçə əlaməti var. Sağlam qəlbin. O əlamətlərini bilmək olur. Yəni, insan qəlbi sağlamdır, yoxsa yox. Çünki Allah təbarək və teala deyir, يَوْمَ لَا يَنْفَعُ مَالٌ وَلَا بَنُونَ إِلَّا مَنْ أَتَى اللَّهَ بِقَلْبٍ سَلِيمٍ. O gün var dövlət, oğuluşa fayda verməyəcək, yalnız Allahın hüzuruna sağlam qəlb sahiblərindən gələndən başqa. Əgər iş belədirsə, nə eləməlisən? Qəlbivi düzəltməlisən də, qardaş, iş belədirsə. Belədir deyəndə, iş belədir. Allah təala deyir ki, qiyamət gün heç nə fayda verməyəcək, tək səlim qəlbdən başqa. Demək, səlim qəlb isə ki, canıvı at, bütün işlərini bıraq, qəlbini səlim elə. Və səlim qəlbində bir neçə əlaməti var. Yəni, bunlar səndə olsa, özündə görsən və ya kimdəsə görsən, ümid olunur ki, qəlbi səlimdir, sağlamdır. Səlim yəni sağlam. Sağlam qəlbin əlamətlərindən, ən böyük əlamətlərindən, qardaşlar, dünyaya bağlanmamaq. Təsəvvür edin, dünyaya bağlanmam. Bizdə, yəni, ahirəti daha çox fikirləşmək, nəinki dünyanı. Peyğəmbər sallallahu aleyhi ve sellem duaların birində dua edir ki, deyir, Allahümmə, lə təcəli dünyə əkbərə həmminə. Bu duanı əzbərləyin. Allahümmə, lə təcəli dünyə əkbərə həmminə. Allahım, bu dünyanı mənim üçün dərd eləmə. Yəni, Peyğəmbər sallallahu aleyhi ve sellem istəmirdi, dərdi dünya dərdi olsun. Ahirət dərd, dərd, əsl, həqiqi dərd, ahirət dərdidir, qardaşlar. Yəni, ahirət dərdi nə? Sübh namazına qalxmayanda dərd içində olmalısan, sıxılmalısan, narahat olmalısan. Bax, bu da ahirət dərdi. İşə namazının cəmaatını bıraxdın, sıxıldın var, ha, narahat oldun. Bilirsən ki, bunun dərdi ahirət dərdiymiş. Yəni, bunun narahat olduğu şeyə bax sən. Yoxsa ki, səhər-səhər futbolda uduzdum, dərdi götürüb bunu. Bizim halımızdır, qardaşlar. Bu biraz gülməli gəlir, bizim halımızdır.
Dərd eləyib özünə. Dərddir də, qardaş. Falan işi alınmadı. Gündə 15 manat alırdı, bu gün 5 manat əldə elədi. Dərdə düşüb. Bunun dərdi dünyadır. Bax, bu insan. Görsənir ki, yəni, bilmək olur ki, bunun dərdi dünya dərdidir. Ona görə dərdimiz axirət dərdi olmalı, qardaşlar. Yəni, daha çox axirət üçün maraqlanma. Yəni, narahat olursansa, axirət üçün ol. Dünya üçün olma. Ona görə Peyğəmbər sallallahu aleyhi ve sellem Allahdan istəyir ki, Allahümə lə təcəli dünya kibar həminə, dünyanın mənim üçün. Yəni, məşğuliyyətim dünyaya çox getməsin. Axirətə getsin. Niyə deyir Peyğəmbər sallallahu aleyhi ve sellem İbn Omara ki, İbn Omara deyir, kun fi dünya ki ənnəkə qarib. Bu dünyada deyir, qərib kimi ol, deyir. Qərib kimi. Yəni, gəldin, insan qərib, bir yerdə qərib necə olur? Tanımır heç kimi onu. Qəribdir də, yəni bu heç kimi tanımır. Sən də deyir, bu dünyada o cür ol. Əv əbiru səbil deyir və ya yoldan ötən bir kimsə kimi. Yəni, gəldin, çıxacaqsan indi. Biz yapışmışıq. Elə bir elə buradır. Yəni, istəyimiz, yəni bütün qəmimiz, bütün hər şeyimiz elə hərəkət edirik ki, yəni dünyadan başqa heç nə istəmirsən sən. Elə düşmüşsən ki, arxasınca, səhərdən axşama kimi. 24 saat, 18 saat işləyir. Qalır 6 saat. Yatır, ailə, övlad, işlə. Biabırçılıq. Bən namaz, namaz biabırçılıqdır, qardaşlar. Yəni, bununla, yəni, axirət dərdi, yəni, bizdə, qardaş, dünya dərdidir. Və sağlam qəlbin əlaməti budur, qardaşlar, ən böyüyü. Böyüklərindən biri, bax, gör özündə, nədir səndə, hansıdır? Ölçmək olur da, bax da həyatının gedişatına da. Axirətlə çox maraqlanırsansa, ümid olunur ki, qəlbin sağlamdır. Yox, əgər dünya ilə çox maraqlanırsansa, bilir ki, qəlbin xəstədir, zeyq var orada, marad var, əyrilik var orada. Hansı ki, o qəlb qiyamət ki, necə tapmayacaq. İkincisi əlamətlərində, görsən özündə və ya kimdəsə, ümid olunur, qardaşlar, böyük ümidlə. İtaətə sevinmək. İtaət edirsən, var, hər bir ibadət, salih əməl, sevinmək. Misal üçün, axşamdan sevinirsən ki, sabah sübh namazının cəmatında iştirak edəcəm. Gəlsə, var, sən bunu özünə doğdurursan, var, bu sənin özündədir, içəridədir. Misal üçün, axşamdan səhər futbol oyunda sevinmirsən ki, səhər oyun var. Sən bunu özündə gətirmirsən ki, bu səndə içəridə var da, sevinirsən. Eləcə də, dünya işlərinə yox, itaətə sevinsən var, ha. Axşam gedirəm işə namazın cəmatına. Bilir ki, qəlbin səlimdir, qardaşlar. Vallahi, yəni, indi çox çətindir, qardaşlar. Yəni, bunu, yəni, var, yəni. Yəni, bizdə yoxdur, qardaşlar. Kimdə varsa, vallahi, böyük neymət içindədir. Bizdə, nəyin ki, bizdə, vallahi, yəni, yəni, mən özümdən danışırım. Əksidir bizdə. Başdan eləməkdir bizdə, əskəsə salih əməli. Sübh namazına uyanmırsan, başını eləmək istəyirsən, tez qutarsın ki, başını qoyum, yatım. Yatım ki, saat 9-da işə gedirsən. Başından eləyirsən, namazı. O ki, qaldı sevinmək. Yəni, sevinmək, böyük əlamət daha, qardaşlar. İtaətə sevinmək. Nə qədər ki, sevinmirsən, vallahi, ged, otur evdə qəlbi itham elə, müalicə elə. Nə qədər ki, düzəlməyəcə elə işlə onun üstündə. Nə qədər ki, alınmır işlə onun üstündə. Vallahi, hələ düzəlməmsən. Elə ki, hiss elədün, ən böyük xeyir sənə istənilir. Təsəvvür elə, namazı qılır, Səlamu aleykum, Səlamu aleykum, rəhmətullah, sağa, durur ayağı sırazı, gedir. Bu sevinmir də, bu sevinən olsaydı, oturub namazın gözəlliyindəndir, qardaşlar. Oturub, tərpənməməkdən zikirləri tam eləmək. 2 dəqiqə eləmir, ya, subhanallah, 2 dəqiqə eləmir, 3 dəqiqə. Yəni, bu yoxdursa, yəni, insan görsənir ki, sevinmir. Əksinə, bir növ narahat edirdi bunu. Gəldi, qıldı, qutarı getdi. Münafiqlik də, əlamətləri də. Münafiqliyin başqa cür adı olmur ki, əlamətləri. Bunlardır. İtaətə sevinmək, qardaşlar. Həmsinin dua eləmək. Yəni, duasız, qardaşlar, məsələlər çox çətin, yəni, əldə olunmur. Ona görə də bizdə əldə olunmuyub. Bax, məsələn,
belə deyək, bəziləri deyir, duam qəbul olunur ki, onsuz da. Həmən nə istəyim ki, Allahdan? Mənə sağlam qəlb versin. Bax, bu duanı eləyim. Allahümə, inni əsəlukə və cəmdə eləyim, innə nəsəluk qalbən səlimən. Daim elə, qarda, daima. Ey Allahım, səndən səlim qəlb istəyirəm. Və Azərbaycanca elə. Ərəbcə, yəni, onu effektiv vermir. Ərəbcə isə lab yaxşıdır. Mənasını bilib eləsən. Allahümə, inni əsəlukə qalbən səlimən. Allahi, bu duanı daim eləmək lazımdır. Və lisənən sadiqan. Və sadiq, doğru danışan dil. Yoxdur ikisi də. Ona görə, dua eləyəndə, yəni, sən narahat olma. Vallahi, Allah taala duaları qəbul edən deyildisə və ya qəbul etməyi sevmirsə, deməzdir ki, uduuni əstəcib ləkum. Dua edin, duamıza cavab verim. Allah taala deyir ki, dua edin, cavab verim. Qəbul etmirsə, deyər Allah taala. Dua edin, duamıza cavab verim. Yəni, o tərəfindən narahat olma. Yəni, qəbul olma tərəfindən narahat olma. Ona görə, Ömər Xattab radiyallahu anh deyirdi ki, İnni la əhmilu cəbəti dua. Mən deyir, duanın qəbul olmasının dərdində deyiləm. Yəni, edəcəm qəbul olmayacaq. Yox, dua etməyin dərdindəyəm. Yəni, dua etsəm, bilirəm ki, icabət dua ilə yanaşıdır. Bilir də axı, Allah da Allah vəd verir. Udu'uni əstəcib ləkum. Təsəvvür eləyin, Peyğəmbər sallallahu aleyhi ve sellem deyir ki, Mən ləm yəsəlillə qadiballahu aleyh. Kim Allahdan istəməsə, Allahın ona qəzəbi tutar. Qəzəbi tutar Allahın ona. İstəmirsən Allah. Təsəvvür et. Allahdan istəmirsən, qəzəbin tuturur. Gör, indi başqasından istəyəndən. Başqasından. Allahdan istəmirsən hələ. Allahdan istəmirsən, Hansı ki, icazəli bir də Allahdan istəməkdir. Allahın qəzəbi tutur. Gör, indi ölünü çağıranlar. Başqasına, Allahdan başqasına. Allah qorusun, vallahi. Müsibətdir. Ona görə dua eləmək lazım, mütləq. Səlim qəlb istəmək lazım Allahdan. Duanın yəni ona görə alimlərə deyəndə ki, misal üçün nəsiyyət elə, filan çətinliyin var, filan səhlənkarlığın var. Bir mənalı olaraq cavab bilirsiniz nə olur? İlk növbədə yalvar Allaha. Bu olur cavab. Verən Allah da, səlim qəlbi sən özün əldə edirsən. Səlim qəlbi vallahi Allah təbaraka və təala kimə xeyir istəyirsə namazdan sonra müvəffəq eləyir oturaraq zikir etməyə. Müvəffəq eləyir ona ki, sübh namazı cəmaatından sonra duha namazını gözləməyə zikirlərlə. Müvəffəq eləyir bütün namazları cəmaatla iştirak etməyə. Müvəffəqiyyətin əlamətləri. Təsəvvür edin, həftədə bir dəfə məscidə gəlir cümələrə. O da bilsiniz, başdan eləmək üçün. Danışanda cihaddan, danışanda nələrdən danışır. 100 balı ilə gəlir məscidə. Bu nəyin əlamətidir? Deməli, əksi, məhrumiyyətin əlamətidir. Məhrum olmağın əlamətidir. Birincisi, müvəffəqiyyətin, ikincisi, məhrum olmağın əlamətidir. Və ona görə dua edib yalvarmaq lazım Allaha. Yalvarmaq. Peyğəmbər sallallahu aleyhi ve sellem niyə dualarını 3 dəfə eləyirdi? 3 dəfə deyirdi ki, duaları. Qoy yalvarmış, yalvarıq olsun da. Yalvarsın. Qulluq daha çox zəlliliyi çıxsın üzə. Deyirlər buna ilhə. İlhə deyirlər buna. Duada ilhə. Yəni yalvarmaq. Nə qədər? Allahdan istəyəməyəndə qəzəblənir. İstə Allahdan. Yalvar. Allahım ver, Allahım ver mənə filan. Dəfələrlə istə. Və Şeyxülislam İbn Teymiyyə deyir, rahimehullah, duanın ki, qəbul olması iki şeyə bağlıdır. Yəni, bu iki şey olsa, dua qəbul olacaq deyir. Birincisi deyir, sağlam ehtiqatdır. Yəni, sən bir də təhli olub dua eləsən, heç nə duan. Yəni, sən necə dua edirsən ki, bilmirsən ki, Allah taala mücibdir. İcabət edən sifəti var, dualar qəbul edən. Bir də təhli sifətlər qəbul eləmir axı Allahın. Allahın sifətini qəbul etmirsə, heç nə. Təsəvvür elə, deyir ki, birincisi sağlam ehtiqatdır, deyir. Və ikincisi də deyir, Peyğəmbər sallallahu aleyhi ve sellemin sünnəsinə tabi olmaq. Dua bağlıdır bunu, bu iki şeyə. İbn Teymiyyə deyir, rahimehullah. Yəni,
çox sünnəti əməl etsən, Peyğəmbər sallallahu əleyhi və səlləm sağlam etiqaddan sonra sünnəti yaşasan və dərhal ardınca dua etsən, yəni dua etsən, duan qəbuldur inşallah. Və bu çox mühümdür, qardaşlar. Və müəyyən şərtləri var, ədəbləri var, yəni bunlar olsa daha layiqdir. Və dərsləri qeyd etmişəm, səcdədə etmək, Allah həmsana etmək, təklikdə etmək. Duanı yaxşıdır ki, heç kim görməsin o yerdə edəsən. Hətta deməsin ki, filan kəsə bax, Allah üçün, Allaha dua edir. Gizlində olsun bu, gizlin. Heç kim olmasın ev, yanında. Əlvas dua edə və ya səcdədə. Bu da ədəblərdəndir. Yaxşı qardaşlar, yəni bunlar çox mühümdür qardaşlar. Vallahi ən çox bunlar maraqlanır həyatda. Mən nəsihət edirəm ilk növbədə özümə və sonra hər birinizə ki, ən çox maraqlanan həyatda nə ki səni oddan qutarır, onunla qardaşlar. Bununla maraqlansan, Allah təbarək və təala görəcəksən ki, sənə xeyrin qapılarını açır. Hiss edəcəksən. Sən bir gün, iki gün, üç gün sübh namazın cəmatına gəl, görəcəksən ki, necə asanlaşıb sənə. Necə asanlaşıb sənə. Yollar açılır sənə. Və nə badə naqisliklərdən nə badə Allahdan yəni nəsə özü və arxiyin olub Allahdan istəyəsən. Misal üçün deyəsən ki, Allahım, mənə minik ver, minik maşın. Cəmaat namazlarında iştirak edəsən. Nə badə, qardaşlar. Belə demək olmaz. Vallahi deyənlər olub, həlak olanlar olub. Qardaşlardan. Allahdan istəyib, gözəl minik. Allah təbarək və təala verib. İki gün gəlib, üç gün gəlib. Üç gün gəlib, yəni, belə dua eləmək olar, qardaş. Yükləndi. Gedindi payval. Ona görə biraz dualara fikir vermək lazımdır. Yəni Allah təala bəzən özən istəyirsən, verir, səni ondan azdırır. Dəqiq dua eləmək lazımdır ki, Allah təbarək və təala duaları qəbul edəndir. Ona görə özü və arxayın olmaq olmaz, qardaşlar, heç vaxt. Allahdan istə və Allahdan istəyirəm ki, bizi eşidib faydalanlardan etsin. Həmçinin Allah təbarək və təala istəyirəm ki, bizi səlim qəlb sahiblərindən etsin. Həmçinin Allah subhanahu və təala istəyirəm ki, bizi Əhlüsünnə və Cəmaə etiqadında bu dünyadan köçürsün. Və sallallahu alə nəbiyyinə Muhammed və alə alihi və sahbihi əcməin. İhlasla.com saytı tərəfindən təqdim olundu.